Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış aparıcı Zümrüd Bədəlova sosial mediada paylaşım edib. Bir az xəbər verir ki, aparıcı Instagram hesabını yeni fotolarını izləyiciləriyle bölüşüb. Fotolarda o göbeğe açıq geyimiyle diqqət çekib. Zümrüdün paylaşımı marağa səbəb olub. Amerikalı aktrisa və model Toni Kitein 59 yaşında Kaliforniyada vəfat edib. Report xəbər verir ki, bu barədə NİT onun qızını istinadən məlumat verib. Ölümün səbəbi açıqlanmır.